Hər vaxtınız xeyir. Probleminizi hər zaman işıqlandırmağa hazır olan komandamız bugün də sizin üçün qaranlıq qalan məqamlara aydınlıq gətirəcək. Siz də bizə müraciət edin ki, probleminizi işıqlandıraraq onun həllinə kömək edək. Bizə məktub şəklində müraciət etmək istəyənlər üçün ünvanımızı təqdim edirik. Nərmanov rayonu, Əhməd Rəcəbli küçəsi 221. Məktubda probleminizlə yanaşı adı və soyadınızı, şəxsiyyət vəsiqənizin seriya və nömrəsini, həmçinin əlaqə telefonunuzu qeyd etməyi unutmayın. Bizim 055-510-0202 qaynar xəttimizlə də əlaqə saxlaya bilərsiniz. İndi isə verilişimizə edilən müraciətlərlə bağlı hazırladığımız sürjetlərin anonsları ilə tanış olaq. Hacı Qabulun Qızılburun kəndinin sakinləri hansı təhlükə ilə üz-üzədir? Qubanın zülmətə qərq olmuş Zərdabi qəsəbəsi. 146 illik mətbuatımızın problemlərindən danışacağıq. Hacı Qabul rayonundan olan vətəndaşlarımızın müraciətlərini işıqlandırmağa davam edirik. Xatırladım ki, ötən həftə problem verilişi Hacı Qabul rayonunda izamiyyətdə olaraq qaynar xəttimizə ünvanlanan şikayətlərin bir qismini çəkib və əməkdaşlarımız onların həlli uğrunda çalışıb. İyulun 20-si udulların müraciətləri əsasında Pirsa çayının qurması ilə bağlı süjet təqdim etmişdik. Bugün isə səhər və axşam piyada keçidi qoyulmayan 110 kilometrlik sürəti olan avtomagistraldan hər gün keçməyə məcbur Qızılburun kənd sakinlərinin şikayətlərini işıqlandıracağıq. Bu səfər yolumuzu Bakıdan 95 kilometr aralıda. Pirsa çayının sol sahilində yerləşən qədim yaşayış məskənlərindən olan Qızılburun kəndindən saldıq. Verilişimizin qaynar xəttinə müraciət edən sakinlər Bakı-Qazax yolunun üstündə yerləşən kiçik kəndin böyük problemlərindən danışdılar. Bakı-Qazax avtomagistralının 87-ci kilometrliyindəyik. Mənim sol tərəfimdə Hacı Qabul rayonunun Qızılburun kəndi, sağ tərəfimdə isə Zəngilan Cəbrayıl və 44 günlük müharibə nəticəsində əldə etdiyimiz qələbədə işğaldan azad olunan ərazilərdən məcburi köçkün düşmüş insanları yaşadığı qəsəbə yerləşir. Bugün hər iki tərəfdə yaşayan insanlar 110 kilometr sürətində olan bu avtomagistraldan səhər, axşam və ümumiyyətlə gündə bir neçə dəfə istifadə etməyə məcburdular. Amma təəssüf ki, 110 kilometr sürətində olan bu avtomagistralda nə piyada zolağı var, nə də piyada keçidi və bununla da burada yaşayan insanlar öz həyatlarını və səhətlərini təhlükəyə altınlar. Bəli, Bakı-Qazax yolu sürət həddinin yüksək olduğu avtomagistrallardan biridir. Təəssüf ki, bu yoldan keçən sürücülər yol hərəkəti qaydalarına da riayət etmirlər. Yaşayış məntəqəsini bildirən yol nişanının qoyulmasına baxmayaraq, onlar sürətlərini nəinki azaldır, hətta 110-dan da çox olan sürət həddi ilə avtomobillərini idarə edirlər. Və nəzərə alsaq ki, yolun Qızılburun ərazisindən keçən hissəsində piyada keçidi ümumiyyətlə yoxdur, yüksək sürət həddi burada yaşayan insanların həyatı üçün böyük təhlükə yaradır. Bu kənd 1890-cı ildən burada bərqərar olub. O vaxtdan bura qədər də bu yollar yox idi, təzə çəkilib. Çəkilən vaxtda da bizə çıxış verilməyib bu kənddən. Artıq neçə ildir istifadəyə verilib, xatırlayırsınızmı? Bu kənd, bu yol 20 ildir belə. 20 ildən yuxarı belə istifadəyə verilib. Sürət də böyük, yüksək. 110-luq yoldur bu. Buradan bunun xəstəsi var, uşağı var, heç kim keçə bilmir. Əslində, avtomagistralın hər iki tərəfində dayanacaqlar qoyulsa da, burada nə yerüstü, nə də yeraltı piyada keçidinin olmaması böyük təəccüb doğurur. Həmçinin dönmə zolağı da mövcud deyil və bu səbəbdən də burada yaşayanlar böyük əziyyət çəkirlər. Sakinlər deyir ki, kənddən çıxıb Bakı istiqamətində getməkdən ötürü onlar 11 kilometr Hacı Qabul istiqamətinə əvvəlcə yol getməli olurlar, sonradan isə geriyə dönüb gedirlər Bakıya. Eləcə də Hacı Qabul istiqamətindən gələndə onlar Atbulaq kəndi tərəfə 4 kilometr yol qət edərək dönüb geri qayıdırlar və bununla da vaxt etkisi yaşayırlar. Geri dönmədir, görürsünüzmü? Bura demək bizim Hacı Qabuldan gəldiyi istiqamətdə Qızılburuna dönməkdən ötürü 4 kilometr Bakı istiqamətində Hacı Qabuldan gəlirik, dönürük, sonra gedirik Qızılburun kəndinə. Bax, bu döngə, biz Hacı Qabuldan gəlirik. 4 kilometr belə gedəcək, dönəcək Qızılburuna. Bir də bizim kətdən Bakı istiqamətində çıxışımız problemdir. Demək, kətdən çıxırıq. Atbulaq kəndinə gəlməkdən ötürü 5 kilometr 600 metrə biz
Hacıqabul istiqamətində gedirik. Dönmə verilib o Navay kəndinin bəri başından. Demək biz Atbulağa 3 kilometr yolu gəlməkdən ötürü 11 kilometr əlavə yol itiririk burada. Qızılburunluların yaşadığı kənddə bağça olmadığından sakinlər yolun o tərəfinə uşaqları bağçaya aparmalı olurlar. Həmçinin yolun əks tərəfində sakinlərin əkin sahələri, otlaq sahələri var. Amma onlar rahatlıqla nə özləri yolu keçə bilir, nə də əmək alətlərini ora daşıya bilmirlər. Təəssüf ki, kənd sakinlərindən ayrı-ayrı vaxtlarda 4 nəfər bu yolu keçərkən maşınla vurulub və aldığı xəsarətlərdən dünyasını dəyişiblər. 37 yaşlı Elvisal, 3 yaşlı oğlu Çingiz ilə hər gün bu yolu geriyə və bu tərəfə keçməli olur. Özü də səhər və axşam. Çünki Elvisal bəy oğlunu bağçaya aparır digər qəsəbəyə. Oradan da axşam bağçadan götürüb yenə də bu 110 kilometr sürətində olan avtomagistralı geriyə keçməli olur. Orada bəzi qadınlar burada məktəbdə, bağçada işləyirlər. Uşağın bağçaya aparmadığı üçün gəlib gözləyir ki, buz qorsan gedən maşın nə vaxt oradan kəsiləcək. Əgər buznaqlar qoyulubsa, yaxınlarda qəsəbə var. Dünya qanununa baxanda qəsəbə olan yerlərdə 110 sürət olmamalı, 90 da olmamalı. 60, 300 metrədən 60 sürətlə qəsəbənin tükünə çatanda 40 saatdə 40 ilə gedməli maşın. Bunu hamı bilir. Yəni, bu kətdə avam insan yoxdur. Hamı savaddadır. Bu bir. İkinci, bu insan pavorot edib, gətirib o bağçaya uşaq aparmaqdan ötürüb maşınla, əgər şəxsi maşını varsa, 8 kilometr o tərəfə gedməlidir. Yaxud onu götürüb evinə gətirməkdənsə 4 kilometr gedməlidir. Mənim özüm 4 uşağım var. Mən özüm 4 uşağın heç birini bağçaya gətirəmirəm. Özüm ustayam, iş başında olam. Məcburam ya özüm gətirəm, quruqdan hər gün fırlanam. Heç bir taksi də gətirmir. Taksi də elə bir qiymətə deyir ki adama. O adam qalılam, bilmirsən baxçan pulunu deyirsən, bilmirsən uşağı taksin pulunu deyirsən. Ona qədər tək məndə deyir, hər də buradan bura yaxın. Hansı ki 5 dəqiqəli bir yol, biz deyirsən 20 dəqiqə, 25 dəqiqəli bir yol. Hər an evində 3-4 uşaq var burada. Heç birimiz baxçaya gətirəmir uşaqlarımıza. Bizim bu yanda əkin sahəmiz var. Bu yanda baxça var, məktəb var, kəndimizdə müəllimə işləyən var. Uşaqlar baxçaya gedirlər. Bunlara yol lazımdır gezmeye. Heç olmasa bizim bir kuruğumuz olsun ki, dönüb məsələn o kəndə gezmeye gelir, təzə kəndə. İndi bu olmasa biz daha ermalıyız. Keçə bilmir yolu oysa buysa. Böyük surətdir. Bu surət azalmalıdır. Qızılburunluları ölümlə üz-üzə qoyan problemi Hacıqabul rayon icra hakimiyyətindən soruşduq. İcra başçısının müavini Nurbala Mirzəyev bildirdi ki, məsələ ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə rəsmi müraciət olunub. Rayon icra hakimiyyətinə Qızılburun əhalisi tərəfindən müraciət olunub ki, həm keçidin, həm də dönmə zolağının olması. Dönmə zolağı var, sadəcə bir balaca uzaq olduğuna görə narazılığı var. Rayon icra hakimiyyəti də bu məsələni qəbul edib, məsələ qaldırılıb Azər Yol Avtoservis Dövlət Agentliyi tərəfindəki, yəni həmin kəndin ərazisinə keçən yolda həm piyada keçidi hazırlansın olsun ki, yəni əhalinin sərbəst yolun o tərəfindən bu tərəfə keçməyə həmin ərəfədə də, yəni yol ayrıca da nəzərdə tutulub ki, olunacaq. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat xidmətinin rəhbəri Anar Nəcəfli isə kənd sakinlərini narahat edən problemin həlli ilə bağlı gələcəkdə müvafiq layihələrin həyata keçiriləcəyini bildirdi. Söz gedən ərazidə olan problemlə bağlı məlumatımız var və agentliyin əməkdaşları həmin əraziyə baxış keçiriblər. Həmin ərazidə yeni geri dönmə hissənin yaradılmasına bağlı təkliflər hazırlanıb, aidiyyəti üzrə göndərilib. Təbii ki, təkliflər qəbul olunan kimi və bununla bağlı maliyyə vəsaiti ayrılan kimi həmin ərazidə yeni geri dönmə hissənin yaradılması planlaşdırılır. Təbii ki, geri dönmə hissə yaradılarkən orada vətəndaşların avtomobil yolunu rahat və təhlükəsiz keçməsini təmin etmək üçün də hər hansı bir qabaqlayıcı tədbirlərin görülməsi, müvafiq yol nişanlarının və piyada zolağının çəkilməsi də təbii ki, gündəmdədir. Nəqliyyat üzrə ekspert Elməddin Muradlı isə deyir ki, nəinki Hacıqabul rayonu ərazisində, ümumiyyətlə Respublika əhəmiyyətli yollarda təəssüf ki, belə problemlər çoxdur. Respublika əhəmiyyətli yollarda çox təəssüflər olsun ki, belə problemlər çoxdur.
Nəinki Hacı Qabur rayonu ərazisində, digər ərazilərdə də, elə Bakı ətrafı qəsəbələrdə də eyni problemləri biz müşahidə edirik. Çox təəssüflər olsun ki, qanunvericiliyin tələbləri hələ də yollarımızda tam icra olunmur. Bizim yol hərəkəti haqqında qanuna görə yaşayış məntəqələrində 50, 250, 300 metr məsafədə piyada keçidləri olmalıdır. Yaşayış məntəqəsindən kənarda isə bu məsafə maksimum 700-800 metr ola bilər. Yəni, ən pis halda 1 kilometrdən bir piyada keçidləri qoyulmalıdır. Və qəsəbələrdə düzdür, geriyə dönməklə bağlı ciddi problemlər var. Yol şəraiti əgər imkan verirsə, bunu mütləq eləmək lazımdır. Yoxsa təhlükəsizliyi nəzərə alaraq, dünya təcrübəsində də var. İnsanlar bəzən 5-10 kilometr məsafə qət etmək zorunda qalırlar ki, təki təhlükəsiz manevr edib geriyə qayıda bilsinlər. Amma bizim yollarımızda, təbii ki, bu Hacı Qabur rayonu ərazisində xüsusən buna imkan var. Yeraltı geriyə dönmə yeri yaratmaq olar və yaxud da yer üstü geriyə dönmə yeri yaratmaq olar. Hər bir halda bunu etmək mümkündür. Piyada keçidinə gəlincə, mən düşünürəm, orada eyni əhəmiyyətli piyada keçidinin olması, yolla eyni, yəni zebra dediyimiz keçidin olması çox təhlükəli ola bilər. Çünki işıqlandırma sıfır səviyyəsindədir, yollarımızda işıqlandırma çox aşağı səviyyədədir. Ona görə yerüstü və yeraltı piyada keçidi orada qurulmalıdır və qurula bilər. Əgər yaşayış məntəqəsi varsa, indiyə kimi keçid yoxdursa, bu yol təsərrüfatının və o qurumun ciddi səhvidir. Bəs o ki, qaldı sürət həddinə, həmin o qəsəbəyə çatmamış və orada qəsəbənin də nişanı var, qəsəbəni əks etdirən nişan. Bilirsiniz, yol hərəkəti haqqında qanunun tələbinə görə yaşayış məntəqəsinə daxil olduqda sürət avtomatik olaraq 60 km götürülür. Müvafiq icra hakimiyyəti orqanı bunu azalda və yaxud da artıra bilər. Əgər yaşayış məntəqəsində piyada keçidləri qoyacaqsa və yaxud da malqara keçirilməsi üçün yer müəyyənləşdiriləcəksə, o zaman artıq piyada keçidi olduğuna görə sürət 110-dan 90-a, 90-dan 70-ə, daha sonra isə 50 km/saat sürətə endirilə bilər ki, hərəkət təhlükəsiz olsun. Ümid edək ki, aidiyyəti qurumlar tərəfindən verilən vədlər tezliklə həyata keçiriləcək. Hələlik isə Hacı Qabul rayonu, Qızılburun kənd sakinləri onları təhlükə ilə üz-üzə qoyan yollarına davam edəcəklər. Ümidlərini özlərinin diqqətinə və məsuliyyətinə bağlayaraq. Bugün Qalib ölkənin qalib jurnalistləri peşə bayramlarını qeyd edir. Düz 146 il öncə iyulun 22-si görkəmli marifçi Həsən bəy Zardabi uzun sürən əzab-əziyyətli mübarizədən sonra ana dilində Əkinçi qəzetini çap etdirir. Həmin tarix Azərbaycan mətbuatının yaranma günü kimi qeyd olunur. Həmkarım Şəbnən Xeyrullanın gözü ilə milli mətbuatımızın keçdiyi 146 illik yola və jurnalistikamızın bugün üzləşdiyi problemlərə nəzər salacağıq. Bu yolun asan olmayacağı ilk addımından bəlli olmalıydı, Əkinçinin ərsəyə gəldiyi vaxtdan. Yaradıcısı Marifpərvər Ziyalı Həsən bəy Zərdabi milli mətbuatımızın əsası olan ilk qəzetin işıq üzü görməsi üçün neçə-neçə qapılar döyüb bir xeyli əzab-əziyyətdən sonra istəyinə çatmışdı. 1875-ci ilin iyul ayının 22-sində, əkin mövsümündən bir xeyli keçmiş vaxtda, Əkinçi fəaliyyətə başlamışdı. Məzmunu daha çox kənd təsərrüfatı ilə əlaqəli olmalı bu qəzet Azad Sözün ilk carçısı idi. Cəmi 56 nömrəsi işıq üzü görsə də, qəzet təkcə mətbuat sahəsinə deyil, ümumiyyətlə xalqın milli mədəni düşüncəsinə, marifpərvərlik ideologiyasına əsl Əkinçi kimi necə toxumlar səpdirsə, bəhrəsini hələ də görməkdəyik. Zamanla Əkinçinin davamçısı olan Ziya, Kəşkül, Kaspi, Həyat, Açıq Söz, Azərbaycan kimi qəzetlər, Füyuzat, Molla Nəsrəddin kimi jurnallar ötən əsrin əvvəllərində dövlət müstəqilliyimizin qazanılmasında bazı rolunu oynadılar desək yanılmarıq. Xalqın düşünən beyni, müstəqillik arzusu ilə çırpınan ürəyi, danışan dili bu mətbuat orqanlarında toplaşır, özlərinin davamçılarını yaradırdı. Mətbuat sözü müstəqillik, azadlıq, cümhuriyyət məfhumları ilə bir hallanmağa layiqdir. Mətbuatımız əsl Əkinçi kimi beyinlərə bu ideologiya toxumlarını əkir və eləcə də məhsulunu toplamaqda yardımçı olurdu. Ötən illər ərzində bu tarlanın məhsulunu toplamaq üçün bir Əkinçi əlləri azlıq təşkil etdi. Yeni texnologiyalar, vasitələr yarandı, radio, televiziya, internet saytları, televiziyaları. Texnologiyalar inkişaf etsə də, Əkinçi öz missiyasına sadiqdir. Bugün də o, ona ehtiyac olan yerlərdən yazılar, reportajlar hazırlayır, informasiya aclığını yatırtmağa çalışır. İlk addımda olduğu kimi, yenə maniyələr var. Doğrudur, indi senzura yoxdur. Əkinçinin zəhmətini heçə sayanlar, əkəndə yox, biçəndə yox, yeyəndə ortaq qardaş olanlar da var.
El arasında copy-paste jurnalistleri adlananlar, jurnalistikanı bazarla səhv salan reketlər, şəhid anasından pul dilənənlər, maşının ön şişəsinə pres sözünü yapışdırıb elə o sözün hesabına özünə yaşayış quranlar. Amma bunlar haqqında başqa vaxt ya da bunları elə vaxt üzə çıxarıb yerində oturdacaq. Təbii ki, əsas jurnalistlərin sayəsində. Bugün isə ötən 146 il ərzində əkib becərdiklərimizə baxıb, əsl zəhmətkeş əkinçi kimi bayram etməyə dəyər. Məhsul bayramımız, peşə bayramımız mübarək. İndi təqdim edəcəyimiz problem məhz verilişimizin müdaxiləsindən, daha düzgün desəm, şimal bölgəmizin müxbiri Rauf Əhmədovun şəxsi təşəbbüsü nəticəsində öz həllini tapdı. Sevindirici məqam isə ondan ibarətdir ki, bugün bayramını qeyd etdiyimiz milli mətbuatımızın banisi Həsən bəy Zərdabinin adını daşıyan qəsəbə və parkın probleminin həll olunması elə iyulun 22-sinə təsadüf etdi. Mətbuat günündə milli mətbuatımızın əsasını qoyan, görkəmli şəxsiyyətin adını daşıyan Qubanın Zərdabi qəsəbəsi və parkının probleminə işıq salmağa çalışacaq. Sözün məcazi deyil, həqiqi mənasında burada yaşanan zülmət probleminin işıqlandırılmasına ehtiyac gördük. Bu barədə birazdan. Əvvəlcə parkın yaranma tarixinə nəzər salaq. 2019-cu il 22 iyul tarixində Milli Mətbuat gününə həsr olunan tədbirdə Quba rayon icra hakimiyyəti başçısı ilə görüşən, bölgədə fəaliyyət göstərən jurnalistlər Zərdabi qəsəbəsində görkəmli şəxsiyyətin abidəsinin ucaldılmasını təklif etdilər. Təklifi yüksək qiymətləndirən icra başçısı növbəti mətbuat gününə qədər parkda yenidən qurma işlərinin aparılacağına və Həsən bəy Zərdabinin abidəsinin ucaldılacağına söz verdi. Verilən vəd yerinə yetirildi və ötən il mətbuat günündə bu parkın açılışı oldu. 3 hektar ərazisi olan parkda sakinlərin asudə vaxtının səmərəli təşkili üçün söhbətgahlar, dekorativ yaşıllıqlar və uşaq əyləncə mərkəzi yaradılıb. Həm parkda, həm də qəsəbə daxilində müasir işıqlandırma sistemi qurulub. İşıqlandırma sisteminin qurulmasında məqsəd gecə saatlarında qəsəbədə və parkda həm sakinlərin istirahətini, həm də hərəkətini təmin etmək idi. Lakin əsuslar olsun ki, bu elektrik dirəkləri gözəl görüntü yaratmaqdan başqa bir işə yaramır. Az sonra siz də bunun şahidi olacaqsınız. Artıq Zərdabi sakinləri bu vəziyyətə məcbur da olsa alışıb. Onların sözlərinə görə bir il öncə istifadəyə verilən işıq dirəklərinin cəmi 2 ay, onun da fasilələrlə qəsəbəni işıqlandırdığının şahidi olublar. Onlara ən çox təsir edən isə yaradılan bu şəraitin qarşılığında qəsəbənin zülmətə qərq olmasıdır. Bu park hasilə gələndə qəsəbə sakinləri hamısı sevinmişdi ki, neçə illərdir baxımsız olan bir park ərsiyə gəldi. Sağ olsun dövlətimiz, prezidentimiz bizə bu şəraiti yaratdı. Əlbəttə ki, bu hamısı bizim üçündür, bu bizimdir. Və bizim də məqsədimiz bunu qoruyub saxlamaqdır. Amma əfsuslar olsun ki, bəzi əngəllər var ortada. Bildiyiniz kimi yay aylardır, gündüz heç kim bayıra çıxa bilmir, çox istidir. Sakinlər məcbur olaraq axşamlar yəni çıxıb sərinlənirlər. Amma gördüyünüz kimi parkımızda o şərait yoxdur. Qaranlıqdır, bizim bu stolbalarımız, işıq dirəkləri hamısı yenilənib. Bütün infrastruktur var. Sadəcə işığın yanmamağı hansı səbəbdəndir, bizə hələ bir aydınlıq verməyiblər bu barədə. İstəyirik ki, işıqlar olsun, axşamlar gələk, əziyyət çəkiblər, belə gözəl şərait düzəldiblər, park düzəldiblər. Biz də istəyirik ki, bir axşamlar gələk, bir saat oturaq. Xahiş edirik ki, işıq versinlər. İşıq olsa daha da gözəl görsənər, Bakıdan, axı qeyri yerlərdən qonaq gəlir, deyir, gedək parka, gəlirik qaranlıq, deyir, bəy, işıqlar niyə yoxdur, deyir ki, nə bilik valla. İcra başçı yaxşı burada park gəldi, qəşəng, maraqlı, bax, uşaqlar üçün. Bizim burada imkanımız işıq, saat, hava da istidir, saat, gecə saat 12-yə kimi burada istirahat edə bilərlər. Yəni, insanlar birazdan dağılıb çıxıb gedəcək, işıqımız yoxdur. Bir dənə işıq verməyə bir dənə var ki. Parkın işıqlandırılmasına cavabdeh olan Zərdabi bələdiyyəsindən şifahi olaraq bildirildi ki, məsələ ən qısa zamanda həllini tapacaq. Problem verilişinin müdaxiləsindən sonra Zərdabi bələdiyyəsi məsələyə dərhal reaksiya verdi və nəticədə parkın işıqlandırılması bərpa edildi. Artıq gecə saatları olmasına baxmayaraq, İşıq sisteminin bərpasından sonra sakinlər rahat şəkildə parkda istirahətlərini davam etdirirlər.
Parkla yanaşı qəsəbənin də işıqlandırılması təmin edildi. Aylarla davam edən problemin məhz problem verilişinin müdaxiləsi nəticəsində həllini tapması sakinlərlə yanaşı bizi də sevindirdi. Nə deyirik, tək işığınız hər zaman yansın əziz Zərdabi sakinləri. Və salam. Milli Mətbuat Gününə təsadüf edən buraxılışımız sona çatdı. Birlişimizin kollektivi adından həmkarlarımızı Peşə Bayramı münasibəti ilə təbrik edir, fəaliyyətlərində uğurlar arzu edirəm. Yazdıqlarınız, göstərdikləriniz, danışdıqlarınız oxucu və tamaşaçı biganəliyindən uzaq olsun. Hələlik, sabahdək sağ olun, salamat qalın.